Hər kəsə salam, kanalıma xoş gəldiniz. Bakı İstintaq Təcridxanasında saxlanılan Rəşad Dağlı ilə ailə üzvlərinin görüşünə icazə verilib. Olayın məlumatına görə onlar bugün görüşəcək. Qeyd edək ki, meyxanaçı İskəndər Mehdiyev və ümumilikdə 14 bıçaq zərbəsi endirərək qətlə yetirib. Qaradağ rayon məhkəməsinin qərarı ilə Rəşad barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.